Village Union mərkəzi Velshirendə yerləşən gündəlik əmək mərkəzində Guatemalalı Felix Soto iş gözləyir. 34 yaşlı Felix artıq 7 ildir Amerikada yaşayır və ingiliscə az danışa bilir. Mənim ölkəmdən çox insan burdadır. Çünki biz ailələrimizə dəstək olmaq istəyirik. Onları yemək, geyim, təhsil və ehtiyacları olan hər şeylə təmin etmək istəyirik hətta bir bir ailə ehtiyacı var. U Valdenleri həyat yoldaşı və 2 övladı ilə sosial media vasitəsi ilə əlaqə saxlayır. Yo, yo, el plan que yo tengo. Mənim planım geri dönməkdir. Çünki ailəm üçün darıxıram. Molly Madrasantos Sanchevel gündəlik əmək mərkəzinə başçılıq edir. Mərkəz gündəlik işçiləri müdafiə etməyə çalışır. Çünki onların əksəriyyəti qanunsuz mühacir olduqları üçün təhlükə altındadır. Onlar mühacir olduqları üçün asanlıqla istismar olunurlar. Biz isə bunun qarşısını almaq üçün fəaliyyət göstəririk. Burada işçilər saatına azı 12 dollar qazanırlar. Salvador Sarmiento Milli Gündəlik Əmək Təşkilatlaşma Şəbəkəsinin nümayəndəsidir. O deyir ki, Abşta gündəlik işçilərin əmək haqqlarında böyük ədalətsizlik mövcuddur. Ancaq hətta qanunsız miqricilərin belə ədalətli ödənişə haqqları var deyə o qeyd edir. Qanun çox aydandır. Konstitusiya qanuni və ya qanunsız, miqric və ya vətəndaş fərq etmədən bütün işçiləri qoruyur. Gündəlik əmək mərkəzində işləyənlər miqric işçilərə uyğun iş tapırlar. Mühacirlərə iş tapmağa kömək etməkdən əlavə, gündəlik əmək mərkəzi onları pulsuz dərslərlə təmin edir. İngilis dili və ev təmiri dərsləri isə ən məşhurlarındandır. Bu gün Felix və onun dostu Asien Akasala'nın yanında işləyirlər. Onlar Asien'in həyətindəki yarpaqları təmizləməyə kömək edəcəklər. Gracias Dios, gracias a Dios que sí aquí. Mən Allah'a bu ölkədə olduğum üçün şükr edirəm. Buraya yeni gələndə çoxlu problemlərlə üzləşsək də, İndi hər şeyin yaxşı olduğu üçün şükür edirəm. Mən bu mərkəzi təsir edən insanlara minnətdaram. Çünki bu mərkəz bizim üçün çox vacibdir. <laughs> Felixin arzusu odur ki, bir gün o, evinə dönüb ailəsini görməyə yetərli pul qazansın. Vaşinqtondan Əzizə Göyçsadə, Amerikanın səsi.